Azərbaycan Judo Federasiyası dan dərəcələrinin verilməsinə həsr olunan seminar və imtihan təşkil edib. Ölkədə ilk dəfə reallaşan tədbir məşqçiliyin gələcəyinin formalaşdırılmasında mühüm əhəmiyyət kəsb edir. Seminarın əsas məqsədi dan sisteminə uyğun judo üzrə məşqçilərin bacarıqlarını qiymətləndirmək və müəyyənləşdirməkdir. Həmçinin dan dərəcələri üzrə seminarın və imtihanın keçirilməsi məşqçilərin motivasiyasına müsbət təsir göstərəcək, onların peşəkar bacarıqlarını daim artırmağa həvəsləndirəcək. Seminarda 50 judo məşqçisi iştirak edir və Türkiyə Judo Federasiyasının təhsil direktoru, Avropa Judo Birliyinin Kata Komissiyasının üzvü Mehmet Yılmaz tərəfindən aparılır. Daha öncə hiç yapılmamışdı Azərbaycanda dan sınavları. Daha öncə kəmər sınavları, küçük çocuklarımız için kəmər sınavlarını yaptık Azərbaycan Federasyonu düzenledi. Şimdi de hocalar için, koçlar için dans sınavlarını yapıyoruz. Dans sınavlarında birinci dans sınavında katılan hocalarımız aynı zamanda ileriye doğru Azerbaycan'ın federasyonu düzenlemiş olduğu antrenör kurslarında birinci kademe antrenör kurslarına katılabilecekler. Burada aynı zamanda ikinci dan sınavında icra ediyoruz. İkinci dan sınavına katılması için ileride düzenlenecek olan antrenör kurslarında ikinci dan olması gerekiyor. Azərbaycan Judo Federasiyası bundan sonra davamlı öyrənmək üçün platforma təmin edərək, məşqçilərin bacarıq və təcrübələrini artırmaq üçün dan dərəcələri üzrə seminar və imtihan təşkil edəcək.